sərkərdəsi, Azərbaycanın tanınmış oğlu, Azərbaycandan kənarlarda tanınmış və seçilmiş oğlu Asifi axır yola salırıq. Onu qoy Asifin qəbri bilsin, qoy Asif eşitsin, Asifin şikili Ağdama girənlərdən torpağına bir girəcəkdir. Çünki Asifin Ağdamda, Qarabağda zəhməti çoxdur. Bildinən ki, sənin əməllərini Ağdam cəmaatı, Qarabağ cəmaatı, Azərbaycan cəmaatı yaşadacaq. Ruhun şad olsun, Allah sənə rəhmət eləsin. Əmi, sənə söz verirəm, səni layiq olacaqam, sənin arzularını, amallarını içimdə yaşadacaqam. Bir də atam deyir ki, Xocalı müsibəti sənə çox pis təsir etmişdi. Deyirmişsən ki, həmin gecə baş verənlər bütün Azərbaycan xalqının əzminə, qüruruna, mənliyinə vurulan zərbədir. Nə qədər ki, Xocalının intiqamı alınmayıb, heç bir Azərbaycanlı kişisi rahat yatmamalıdır. Deyirlər ki, şəhidlər ölmürlər. Mən buna inanıram. Bilirəm ki, sənin və sənin şəhid dostlarının ruhu göylərdədir. Siz oradan Ağdama, Qarabağa baxırsınız. Siz Allaha daha yaxınsınız. Yalvarın Allaha. Qoy bizlərə təpər, qeyrət versin ki, torpaqlarımızı unutmayaq. Əmi, qoy bir az da keçsin. Çillərim bir az da böyüsün. Boyum bir az da artsın. Məni mütləq dostlarımla orada görəcəksiniz. Siz ağ bulutların üstündən bizə baxacaqsınız. Biz də ağ atların üstündən torpaqlarımıza qayıdacaq. O zaman sənin adını özüm özümə halal edəcəyəm. Qələbə xəbərini sənə birinci özüm çatdıracaqam. Bunu sənə söz verirəm. Can qurban etmənin vaxtı çatıbsa, səndən hansı namərd əsirgəyər can? Qoyuram başımı ayaqlarına, ey ana torpağım, ey Azərbaycan. Üstünə ateşlər yağan torpağım, məhəbbət ocağım, ülfət ocağım. Ay mənim hamıya bar verən bağım, ax çəkmə buludlar yanar.